İçməli su israfçılığının və itkilərin qarşısının alınması məqsədilə Binəqədi rayonunda həyata keçirilən nəzarət tədbirləri nəticəsində sudan qanunsuz istifadə halları aşkarlanıb. İçməli sudan qanunsuz istifadə edən bir sıra obyektlərin və fərdi yaşayış evlərinin su təchizatı dayandırılıb. Binəqədi rayonunda içməli sudan uçotsuz və sayğacdan kənar istifadə halları aşkarlanıb. İkinci mədən 78-ci korpusu ünvanında fəaliyyət göstərən ət kəsim məntiqəsində suyun talandığı müəyyən edilib. Sahibkar texniki şərt almadan şəbəkəyə öz başına qoşulub. Özünü vətən müharibəsinin iştirakçısı kimi təqdim edən sahibkar sudan qanunsuz istifadə etməklə yanaşı, əməkdaşların qanuni tələblərinə də məhəl qoymaq istəməyib. Bəs niyə verməsiniz su, qanunsuz su işlədiniz? Su kim qanun, ha? Mən qanunla işlədirəm. Gitarla deyirsən, deyirəm. Nədir qanunla işlədirəm? Qanunla işlədirəm. Mən pulsuzlar, seçmətsiz işlədirəm. Niyə? Yaxşı eləyirəm işlədirəm. Niyə yaxşı eləyirsən? Getsin, kimə deyirsən, gedin işlədirəm. Niyə qanunlara tabi olun? Ha, işlədirəm. Mən su işlədəcəm. Binəqədi qəsəbəsi Nurlu Masivində tikilən apartman tipli yaşayış binasında da texniki şərt almadan, müqavilə bağlamadan sudan qanunsuz istifadə edilir. Həyata keçirilən nəzarət tədbirləri zamanı sahibkara məxsus 12 mənzildən ibarət yeni tikilmiş fərdi yaşayış evlərinin hər birinə qanunsuz su xətti çəkildiyi də məlum olub. Qəza bərpa xidmətini əraziyə cəlb elədik, qanunsuz çəkilmiş xətlər ləğv edildi. Sahibkarlara və fərdi yaşayış evləri sahiblərinə texniki şərtin alınması üçün xəbərdarlıq etdik, müqavilə bağlanması üçün Binəqədi Su Kanal İdarəsini dəvət etdik. Məlumata görə bu ilin yanvar-mart ayları ərzində içməli sudan qanunsuz istifadə ilə bağlı ümumilikdə 2638, Binəqədi rayonunda 528 fakt aşkarlanıb. 50-dən çox fakt araşdırılması üçün hüquq mühafizə orqanlarına təqdim olunub. Məhəmməd Hacızadə, ATV Xəbər.